Buyur. Nazıfov Çingiz Elmanoğlu. Harda işləyirsən? Bazarda dərzi işləyirəm. Hə, git gördük orada çətin şəraitdə, ağır şəraitdə təbii ki ailənə çörək qazanırsan. Amma sənin əsas problemin təbii ki övladının şikəst olan övladının problemidir. Elədirmi? Yəni müraciət eləməkdə məqsədin nədir? Bax nə fikrin nədir ki? Fikrim bax indiyə kimi elə bil ki pis, yaxşı, yəni nələrimsə olubdu, evimi, eşimi, oğlanımı, qalanımı, inansız bu evin içində elə bil hər şeyimizi satmışıq. Bir dənə elə bil ki bir dənə cəbəsinə kimi də satmışıq. Atan gələn indi bir yerdə qalmışsan, əvvəlki yerdə qalmışsan. Yəni qarşılığına qabına kimi ki, nədir balad da. Özə üzr istəyirəm, mən bağışlayayım. Buyur. Yəni övladım olmamışdı, olmadı. Hı. Sonra da Allah verdi, yəni indi şikəst olsa balamız da. Hı. Yəni qoymadıq ölməyə. Hansı ki həkimlər var idi, deyirdilər ki, aparın verirlər, bir iki saat vaxtı var, öləcəkdir. Amma mən həkim dedim ki, kişisən, yek adamsan, adam adama belə sözləm. Götürüb uşağımı, qaçmışam Bakıya, aparım, sağ olsun. Aydın. Tək özün işləyirsən, ailən, yoldaşınız işləyir, haradasa, evdar qadındır yoxsa? Evdar qadındır. Allah kömək olsun. Və dübarə sizin ev probleminiz də vardı. Atanın yanında qalsan evin yoxdur. Anam da xəstədir, möhkəm xəstədir. Elə üzr istəyirəm. Bilirsən, dirənmişəm. Evcə daha elə bizdən öz özümə deyirəm ki, bir ölüm olsaydı, yəni nətəri. Yəni nəsə rahatçılıq deyəndə sən nətər. Yəni gəlirəm bir otaqdır, girirəm o məsəl xəstə uşaq orada qardaşı dərs hazırlayıb, qoymur onu hazırlamağa. Mən məsələn işdən gəlmişəm. İndi özünə bilsən ki, iki övladım var da hələ. Allah şəraitim də yoxdur. Gəlirəm evə, çəkib bir qan çay içməyə, bir lokma çörək yeməyə. Bunların barəkətləri tamamıma təsir edir. Yəni tiskinirəm elə bir həyatımdan tiskinirəm.